Hamınıza salamlayıram və bu gün sizinlə uğur böcəyi cupcake-lər hazırlayırıq. Özdə yağsız. 2 yumurta, 80 qram şəkər tozunu yaxşıca çalırıq. Çalışın ağarana qədər çalarsınız. Unun üzərinə qabartma tozu və vanil əlavə edib qarışdıraq. Daha sonra əl ələkdən keçiririk. Südə ehtiyacınız olacaq. Südü qabarcıdan qızdırın, ilıq olsun. Və 2 dəfəyə əlavə eləyirik. Unu da süddə bir az un, bir az süd əlavə eləyərək qarışdırırıq. Çox qarışdırmayın. İndi xəmiri 3yə də ayırırıq. Bir qaşıq ağ, 2-3 qaşıq ıı, qəhvəyi rəngi üçün. Və digər çox hissəni isə köklə və ya çuğundurlar rəngləyə bilərsiniz. Mən çuğundurlar rənglədim. 3 qaşıq götürdüyümüz üstünə kakao əlavə elədim. Onu da yaxşıca qarışdırırıq. Və bunların hamısını krem torbalarına doldururuq. Qağıs aldığımız keks qablarına uşaldırıq. 1/3-i qədər çəhrayı rəngdə, sizdə kökdürsə, kök rəngində. Yenə də 1/3-ünü baş üçün ayırırsınız, qəhvəyi rəngdə. Ortadan bir cızıq, nöqtələri də əlavə elədik. Artıq sobaya göndərə bilərik. Gözlərini hazırlamaq üçün isə siftdə dəvənsnə ağ arönstənəncə gəvərəyən düntülər görürük. Bücəylərimiz 175 dərəcəli sobada bişdi. Baxın, içində görün nə gözəldir. Yop yumuşaq. Uşaqlarınızın xoşunuza gələcək. Çox ləzzətlidir, kapkekləridir. Siz də hazırlayın, noşucanlıqla yeyin. Video ilə paylaşmağı, like etməyi, rəylərinizi yazmağı unutmayın. Sağ olun, sağolla qalın. Özünüzdən, ailənizdən möğət olun. İnşallah gələn videolarda görüşənə qədər. Xuda hafi.